Mevlana'nın işiyle bağlı çok geniş, müfessel surette bir araştırma, Müdafaa Merkezi'nin araştırmasını təqdim edeceğiz size. Sadece ben onu demek istedim ki, bilesiniz, her bir, her günahsız hapsi olunan insanlar bizim dikkat merkezimizde... Hürmetli beyler, hürmetli konaklar, hürmetli məhbus aileleri, hürmetli analar, bazılar, aziz dostlar, bu günleri bizim növbəti tədbirimizdir. Eldəniz bəyin məlumat verdiyi kimi bugünkü tədbir siyasi məhbusları müdafiə mərkəzi təşkil edib. Açıqı bizim bugünkü toplantımız öncədən planlaşdırılmışdı. Nardaran işi ilə bağlı hesabatın təqdimatına həsr olunurdu. Və hesabatın adı Nardaran işi siyasi motivlər, qanunsuzluqlar və reallıqlar mövzusunda araşdırma hesabatı bu hesabatın təqdimatına həsr olunur. Amma son günlər ölkədə baş verən hadisələr, xüsusən repressiyanın güclənməsi, insanlara qarşı, onların qohumlarına qarşı, onların ictimai siyasi fəallığına görə təqiblər artıb. İnsanlar polis orqanlarına dəvət olunur, çağırılır, aparılır və orada müxtəlif təzyiqlərə məruz qalırlar, işkəncələrə məruz qalırlar, təhdid olunurlar. Və bütün bunlar bizi məcbur etdi ki, bugünkü məsələ tədbirimizdə biz Nardaran işi ilə bağlı hesabatın təqdimatı ilə yanaşı bu məsələni də müzakirə edək və hətta bunu önə salmağa qərarlaşdıq ki, biz deməli bu məsələləri müzakirə edək. Son günlər xüsusən deməli fevral ayının 18-də Almaniyanın Köln şəhərində Müsavat Koordinasiya Mərkəzi məhbuslara azadlıq tələbi ilə keçirilən aksiyada çıxış eləyən bloger, Hollandiyada yaşayan siyasi macir Orduxan Teymurxanın tənqidi çıxışından sonra onun ailə üzvlərinə qarşı böyük deməli repressiyalar həyata keçirilməyə başlanıldı. Bu üçün qeyd edim ki, mən bu məsələlərlə qədər daha dərindən tanış olmaq üçün deməli dünənləri Orduxan Teymurxanın ailəsində oldum, onun ailəsini ziyarət elədim. Qardaşı, bacıları ilə, qohumları ilə görüşdüm. Və çalışdım ki, baş verənlərə həm Orduxan bəyin öz mesajlarından, həm rəsmi məlumatlardan, həm də qeyri-rəsmi məlumatlardan müəyyən bildir əldə edək. Və məlum oldu ki, bayaqları qeyd olunduğu kimi, fevral ayının 18-də Almaniyanın Köln şəhərində məlum aksiyadan dərhal sonra, xüsusən Orduxan Teymurxanın çıxışından dərhal sonra, onun evlərinə polis gəlib, yəni evlərinə, onlardakı bacıları evinə, həm də qardaşlarının evlərinə və bütün qohum əqrabanı, belə deyək, kütləvi şəkildə polis bölməsinə aparıblar. 12 nəfər ayın 18-dən 19-una keçən gecə Suraxanı rayon polis idarəsində saxlanılır. Və onlara orada heç bir yatacaq verilmir axşam, yemək, su verilmir və bunlara müəyyən təzyiqlər olunur, bayaq dediyim kimi Orduxanla bağlı. Və ayın 19-da deməli o şəxslərdən qadınlar buraxılır, kişilər və sonradan hadisə yerinə gəlmiş, anasının polisə apardığını eşitmiş Səbuhi deməli gəlir və onu da deməli saxlayırlar. Növbəti gündə isə bu insanlar bölmədə qalırlar, yəni 19-da 20-də keçən gecədə qalırlar və yenə eyni format təkrar olunur və hətta onları belə deyək ki, polis idarəsinin koridorunda yəni onlar gecələməli olurlar. Yəni pol qrup polun döşəmənin üzərində yəni gecələməli olurlar. Bunlar təbii ki hamısı işgəncədir, hamısı qeyri-insani hərəkətlərdir və Orduxan bəyin tənqidi çıxışlarına görə həyata keçirilir. Və bundan sonra deməli 20-sində günün ikinci yarısı insanları 46 saat saxladıqdan sonra kiçik qardaşı Şakiri və digərlərini azad edirlər. Orduxanın böyük qardaşı Xanlar və sonradan anasının həbs olunduğunu eşidib polis bölməsində anasının maraqlanmağa gələn Səbuhini, yəni Orduxan bəyin bacısı oğlunu 30 tutqa polisə müqavimət ittiham ilə Suraxan rayon məhkəməsinin deməli qərarı ilə inzibati həbs cəzasına məhkum eləyirlər. Aydın, Azərbaycanda olmayan hadisələr baş verdi, ərəqat həbs olundu,
Leyla Hanım'la Arif Yunus, Azerbaycan tarihinde ilk defa idi. Kız hapsolundu, kızı Nigar Yaqublu, atası Tobi Yaqublu hapsolundu. Dalbada ikisi farklı bloklarda kaldılar, ama görüşə bilmədilər. İndi Azerbaycanda o baş verir ki, fəal adamın anasını, bacısını polisə aparırlar. Yani bu Azerbaycanda sözün artık bittiği bir zaman. Bugün baş verən hadisənin fövqündə dəyərləndiriləndə sanki hər şey bilərəkdən, sanki hər şey planlı şəkildə baş verir. Ölkənin ən son o qalan mental dəyərləri belə, hələ imiş cəhənnəm, mental dəyərləri belə tatlanma bir ənənəsi başlayır ölkədə. Yəni, bu hadisələr haqqında biz əslində çox danışa bilərik, Facebookda da müzakirə olunub, amma nə eləməli? Yəni, nə etməli? Bizi əsas maraqlandıran budur. Mən hesab edirəm ki, siyasi məhsusların müdafiə mərkəzi işini gücləndirməlidir. Yəni, biz şər daha çox gəlirsə, ən azından onun qarşısında direniş cəhbəsini ölkəmləndirməliyik. Hep bildirəyim. Mən çalışayım, qısa məlumat verim bunun adlanışıyla bağlı. Çünki yəqin ki, bu biz hesabatı elektron formada yayacaq və inşallah bütün mətbuat oradan bunu istifadə edirlər. Bütün müddət ərzində bilirsiniz ki, bu işlə əlaqədar olaraq 200 nəfərdən şəxs həbs olundu və ya saxlanıldı. Və bu şəxslərin bir qismi inzibati cəza ilə xəbərdarlıqla buraxılsa da 87 nəfərə cinayət işi açıldı. 7 nəfər deməli axtarışdadır. 30 nəfər təqsirlənən şəxsin işi keçən ilin may və iyul aylarında əsas Nardaran sakinləri idi ki, onlar haqqında Samsun rayon məhkəməsinin deməli hökmü ilə nisbətən aşağı cəza ilə onlar məhkum olundular. Və bundan əvvəl isə deməli Müsəlman Birliyi Hərəkatının sədri Talib Bağzadə və AXÇB sədrinin müavini Fuad Qəhrəmanın daxil olduğu 17 nəfərlik qrupun məhkəmə işi başa çatdı. Bizim deməli bir maraqlı bir sənəd əldə etdik Talib Bağırzadənin həbsindən öncə. Bu sənədi Respublika Prokurorluğunun xüsusi mühüm işlər üzrə köməkçisi baş prokurora göndərib və həmin sənəddə bu sənəd hələ hasilədən qabaq göndərilib və qeyd olunur ki, həmin sənəddə kütləvi informasiya vasitələrində və sosial şəbəkələrdə dərc olunmuş məqalələrdə müvafiq qaydada rəsmi dövlət qeydiyyatına alınmamış Müsəlman Birliyi Hərəkatı adlandırılan İctimai Birliyin sədri Bağlıq Talib Kamiloğlunun din pərdəsi altında təbliğat apararaq ictimai yerlərdə, həmçinin Bakı şəhərində fəaliyyət göstərən məsələlərdə iştirak edir və orada misal kimi göstərilir ki, Sabunçu qəsəbəsində Maşdağa ərazisində yerləşən Həzrəti Əbülfəz məscidində aşırı zamanı çıxış edib. Özünün Facebook şəbəkəsində yazdığı yazılarda, mətbuatdakı çıxışlarında hakimiyyəti sərt tənqidi çıxışlar edir. Yəni, mən çox sevindim, diqqətlə qulaq asarsınız. Yəni, daha çox göstərilir ki, Talib Bağırzadə deməli, həbsdən çıxdıqdan sonra müxtəlif yerlərdə öz fəaliyyətində hakimiyyətin ünvanına sərt tənqidi çıxışlar edir. Və qeyd olunur ki, baş prokuror adına yazılmış bu məktubda qeyd olunur ki, onun haqqında tədbir görülməsi üçün müvafiq addımların deməli atılması üçün göstəriş verməyinizi xahiş edirik. Yəni faktiki olaraq bu məktub onu göstərir ki, Talib Bağırzadə fikirlərinə, tənqidi çıxışlarına və ifadə azadlığına görə hakimiyyətin ali qurumlarından biri olan Respublika Prokurorluğu tərəfindən rəsmi araşdırmaya başlanılır. Yəni onun ifadə azadlığından bağlıdır. Təbii ki, bu məsələ Fuad Qəhrəmanın da deməli ifadə azadlığından bağlı məsələ ilə oxşardır, üst-üstə düşür. Və bunun onu göstərir ki, Talib Bağırzadə öncədən deməli təqib olunub. Eyni zamanda 25 sentyabrda Yevlax rayon polis şöbəsində saxlanılıb. 3 noyabrda heç bir hüquq əsası olmadan Yasamal rayon polis idarəsində saxlanılıb və orada idarənin rəisi İspəndiyar Mehbaliyev tərəfindən fiziki zorakılara məruz qalıb. 5 noyabr 2015-ci ildə deməli Talib Bağırzadənin Müsəlman Birliyi Hərəkatında müavini olan Elçin Qasımov heç bir əsas olmadan evinin qarşısında saxlanılaraq və isə söhbət adı ilə polis şöbəsinə gətirilib və orada deməli həbs olunub. Həmin günü onun həbsinə etiraz əlaməti olaraq idarənin qarşısından yığılan Müsəlman Birliyi Hərəkatının üzvləri həbs olunublar və paralel olaraq bu dövrdə hakimiyyətə yaxın kütləvi informasiya vasitələri, xüsusən televiziyalar birmənalı olaraq Müsəlman Birliyi Hərəkatının terrorçu təşkilat
onun rəhbərlərini isə, xüsusən Tarif Bağırzadəni isə terrorçu kimi təqdim edib və hətta onu deməli ASTV, Xəzər TV, Space Leader və digər kanallar məşhur terrorçu təşkil terrorçu kimi tanınan şəxslər Molla Ömərlə, Əli Bağdadi ilə Müsəlman Birliyi Hərəkatını isə IŞİD, Əl-Qaida, Taliban və s. təşkilatlarla deməli mübahisə ediblər. Hesabatımızın növbəti bölümü Nardaran olaylarının siyasi mütabiqətə bağlamaq cəhdidir. Bilirsiniz ki, Nardaran olaylarından dərhal sonra dekabrın 8-də Xalq Cəbhəsi Partiyasının sədri Mavin Fuad Qəhrəmanlı həbs olundu və onu Facebookda yazdığı statuslarına görə deməli ona qarşı rəsmi ittiham irəli sürüldü. Bu ittihamlar 281.2-ci maddə hakimiyyət hüquqlarına kesilməsindən saxlanmasına komissiya quruluşunun dəyişdirilməsinə çağırışlardır. 283.2.1-ci maddə milli irqi sosial dini ədavətin düşmənçiliyin salınmasından çağırışlardır və 220.2-ci maddə bir çoxdan çağırışdır ki, bu maddə sonradan ona qarşı elan olundu. Və eyni zamanda Talib Bağırzadənin və digərlərin məhkəmədə verdiyi ifadələrində qeyd olunur ki, onlara işgəncə verib AXCP əleyhinə, Milli Şura əleyhinə etiraf edici ifadələr almaq istəyirlər ki, bildirsinlər ki, bu olayların arxasında bu təşkilatlar və İranın xüsusi xidmət orqanları dayanır. Və Fuad Qəhrəmanını da həbs etməklə bir növ bunlar öz aləmlərində bu işə böyük don geyindirməyə çalışmışlar. Məlumat üçün bildirim ki, həm məhkəmədə olan pozuntular, həm işgəncə faktları çox yaxşı haldır ki və maraqlıdır ki, Amnesty International təşkilatının yaydığı Azərbaycan Nardaran işində işgəncə və ədalət mühakiməsi adlı sənəddə ətraflı qeyd olunur. Hesabatın nəticə bölümü ondan ibarətdir ki, aparılan araşdırmalar, təhlillər göstərdi ki, noyabrın 26-sında 2015-ci ildə Nardaranda keçirilən əməliyyat, 6 nəfərin qətlə yetirilməsi, çoxlu sayda insanların yaralanması, həbs olunması, gərginliyin yaranması ilə nəsillənən bu hadisələr öncədən planlaşdırılsa da qeyri-peşəkar həyata keçirdi. Və bu hadisələrin din şəkildə aradan qaldırılması, problemlərin qanun çərçivəsində həll olunması üçün lazım addımlar atılmayıb. Və bu hadisələr onu göstərib ki, hadisə zamanı müəyyən addımlar atmaq olardı ki, öncədən xəbərdarlıq etmək, şəxsləri polisə çağırmaq, müəyyən xəbərdarlıq nişanları vermək və digər addımlar atmaq olardı, bunlar atılmayıb. Bu da onu göstərir ki, bu hadisələr problemin dinç şəkildə həll olunmasına yox, Talib Bağırzadənin timsalında Müsəlman Birliyi Hərəkatını zərərsizləşdirmək və eyni zamanda bayaq qeyd etdiyimiz kimi Nardaranda sərt nəzarət mexanizmi yaratmağa xidmət edir. Tövsiyələr nədən ibarətdir? Biz hesab edirik ki, 26 noyabr 2015-ci ilin Nardaran qəsəbəsində deməli Daxili İşlər Nazirinin baş müşavir cinayətkarlıq və mübarizə idarəsi tərəfindən həyata keçirilmiş, ikisi polis olmaqla 6 nəfər vətəndaşın qətlə yetirilməsi ilə bağlı nəsillənmiş qanlı polis əməliyyatının çəkilişi ictimaiyyətə təqdim olunmalıdır. Bilirsiniz ki, indiyə qədər bu hadisələrin çəkilişi ictimaiyyətə təqdim olunmuyor. Və hesab edirik ki, bu çəkilişin ictimaiyyətə təqdim olunması xeyli suallara aydınlıq gətirə bilər. İkincisi, əməliyyatı qeyri-peşəkar həyata keçirdiyinə, ölüm, yaralama, ziyan vurma, psixoloji qorxu, əhalidə vahimə yaratmaq, ictimaiyyətə yanlış məlumat vermə, əsasız ölüm yaralama və s. faktlara görə aidiyyətli şəxslər məsuliyyətə cəlb olunmalıdır. Həbs edilən şəxslərə işgəncə verən vəzifəli şəxslər məsuliyyətə cəlb edilməlidir. Nardaran işi ilə bağlı əsasız həbs olunan şəxslər azadlığa buraxılmalı və ədalətli məhkəmə təmin olunmalı.